Neftçi indiyədə Səbayil ilə 23 çempionat oyununda qarşılaşıb. Bunlardan 17-sində qələbə qazanan komandamız 2 dəfə məğlub olub. 4 görüş heç heçəsə nəticələnib. Rəqib qapısından 50 top keçirən Ağqaralar öz qapısından 13 top buraxıb. Bu komandalar arasında keçirilmiş son 13 oyunda Neftçi gol vurub. Səbayilsa ardıcıl 6 səfərdə xal qazanmayıb. Ötən mövsüm Səbail ilə keçirdiyimiz 4 oyundan 3ündə qalib gəlmişik. Keçən il sentyabrın 16-sında Asqua Arena-da 2-0, noyabrın 27-sində evdə 3-1, bu il fevralın 18-də evdə 3-0 hesabları qeydə alınıb. Yeganə xal itkisi 2023-cü il aprelin 22-sində Asqua Arena-da keçirilən maça təsadüf edib. 1-1. Səbail 2022-2023-cü illər mövsümünü Azərbaycan Premyer Liqasında 9-cu pillədə başa vurub. Mövsüm başa çatdıqdan sonra komandanın heyətində bir sıra dəyişikliklər edildi. Luvaqa Kizita, Gustavo De França Kobazakpa, Franko Mazurek, Petros Stasiuk, Emil Martinov, Ruslan Hajiyev, Mirabdulla Abbasov, Mihat Qurbanov, Maxim Chekh, Turan Manafov, Emil Balayevlə yollar ayrılıb. Əvəzində isə Yusuf Nəbiyev, Süleyman Əhmədov, Rüfət Abdullahzadə, Səlahət Ağayev, Bahadır Həziyev, Emil Yunanov, Nir Bardeya, Yadin Luqas, Valdemar Almeida Pana, Pedro Nuno, Aleksandr Romalingom, Adi Mehremic və Anas Naya komandanın sıralarına qoşulub. Səbayıl yeni mövsümün hazırlığının birinci mərhələsinə Bakıda start verib. Dənizçilər məşqlərini iyulun 1-dən 8-inə dəfə paytaxtda, 9-undan sonra isə Türkiyədə keçirib. Səbayıl yay təlim məşq toplanışında 4 yoxlama oyununda güvəsini sınayıb. Bayıl təmsilçisi bu görüşlərdən üçündə qələbə qazanıb, bir dəfə isə həçəcib. Kəpəz, Ərzurum Spor və Konya Spora qalib gələn Səbayıl, Sivas Sporla birbirlik həçəcəyə razılaşdı. Qeyd edək ki, Premyer Liqanın 2-ci turu çərçivəsində avqustun 14-də Neftçi Arənda baş tutacaq Neftçi Səbayil oyunu saat 20:00-da başlanacaq.